Tanınmış aktrisa Simna Sultanova gözlənilməz addım atıb. Big Az Baku WS'ye istinadən bildirir ki, aktrisa fəaliyyətində qəfil fasilə vermək qərarına gəlib. Simna Sultanova sosial şəbəkədə bu barədə paylaşım edib və bunları yazıb. Mən məzuniyyətə çıxıram. Efirlərə, verilişlərə, tədbirlərə, toylara, məşqlərə, çəkilişlərə və Instagrama stop. Xahiş edirəm, darıxmayın, inciməyin, küsməyin. Həyatımda ciddi dəyişikliklər baş verir. Mənim fasiləyə ehtiyacım var. Ümid edirəm ki, siz məni başa düşərsiniz. Sizləri səmimi qəlbdən sevirəm və bilirəm ki, bizim sevgimiz qarşılıqlıdır. Öpürəm sizləri.